Dünyada, o cümlədən ölkəmizdə su qıtlığının yaşanması, su ehtiyatının tükənməsi təhlükəsi bizi alternativ yollar düşünməyə vadar edir. Çünki hazırda yaşanan iqlim dəyişikliyi bəşəriyyəti böyük bəla ilə üz-üzə qoymaqdadır. Azərbaycan regionda ən az şirin su ehtiyatına malikdir. Şirin suyun 70%-i ölkə hüdudlarından kənardan gətirilir. Qalan 30%-in aqibəti isə sual altındadır. Bu məsələdə alternativ yollardan ən əlverişlisi isə təbii ki dəniz suyunun duzsuzlaşdırılmasıdır. Ölkəmizdə də bu istiqamətlərdə bir sıra mühüm addımlar atılır. Bura Xəzər dəniz suyunun duzsuzlaşdırılması zavodudur. Zavod dənizdən təxminən 12 kilometr uzaqlıqda yerləşir. Sujetimizdə zavodun iş prinsipi ilə bağlı daha ətraflı məlumatları təqdim edəcəm. Bu kompleks ilk dəfə 2013-cü ildə pilot layihə kimi irəli sürülüb. Rayonun Xıdırlı kənd ərazisində fəaliyyət göstərən zavod dəniz suyunu içməli su səviyyəsinə qədər təmizləməyə imkan verir. 1000 kub sutkada su sərfələmə gücünə malik olur. Sonradan 2016-cı ildə əlavə 1000 kubda artırılaraq sutkada 2000 kub içməli su istifadəyə verilə bilər. Bu qurğuların gücünü artırmaqla ölkədə müəyyən su ehtiyacını artırmaq olar, içməli su və ya məişətdə istifadə edilmədən istifadə eləmək olar. Hazırda biz zavodun içindəyik və suyun emal prosesi ilə bağlı daha ətraflı məlumatları vermək istəyirəm. Su əvvəlcə borlar vasitəsilə götürülür, daha sonra anbarlara ötürülür və bu anbarlarda su ilkin çökmə mərhələsindən məruz qalır. Çökmə mərhələsindən sonra isə qidalandırıcı nasoslar vasitəsilə gördüyünüz bu böyük filtrlərə ötürülür. Bu filtrlərdə artıq su qumdaşlarından fiziki təmizlənməyə məruz qalır. Təbii ki, iş bununla da kifayətlənmir. Fiziki təmizlənməyə məruz qalan su gördüyünüz bu kiçik mikron filtrlərə ötürülür. Ardınca isə son mərhələdə təmizlənən su membranlara ötürülür. Bu membranlarda duz və su bir-birindən ayrılır. Artıq şirin su əldə olunur. Membrana vurulan suyun 45%-i şirin su şəklində, qalan 55%-i isə duzlu şəkildə yenidən dənizlərə axıdılır. İstehsal olunan suyun 10%-i mineralizasiyadan keçir. Bu su içmək, o cümlədən məişətdə istifadə üçün nəzərdə tutulur. Qalan 90%-i isə ağacların sulanmasında istifadə olunur. Kompleks ərazisində həmçinin ağacların becərilməsi də həyata keçirilir. Əvvəlcə toxumlar balaca qablarda əkilir, biraz cücərdikdən sonra poşetlərə qoyulur. Artıq əkinə hazır olduqda isə böyük dipçəklərdə becərilməyə başlayır. Həmin bu fidanların suvarılması zavoddan əldə olunan şirin su ilə həyata keçirilir. Zavodun qurulmasında İsrail təcrübəsi böyük rol oynayıb. Sözügedən ölkənin mühəndisləri tərəfindən bizim mühəndislərə müəyyən kurslar keçirilib. Su ehtiyatlarının qənaətinə böyük ehtiyacımız vardır. Ekoloji Təbii Sərvətlər Nazirliyi suya, suvarınma suyuna, həmçinin də digər texniki sulara tələbatı alternativ mənbələrdən ödəmək məqsədi ilə ilk olaraq pilot layihə kimi bu zavodu inşa etdirmiş, sonra isə 2013 və 2016-cı ilə də eyni illərdə Şirvan kollektorunun suyunun duzsuzlaşdırılması üçün 2 ədəd gündəlik istehsal gücü 2500 kubmetr olan qurğular quraşdırılmışdır. Eyni zamanda Nazirlik tərəfindən Hövsan qəsəbəsində 1000 hektardan çox ərazinin suvarılmasında təmizlənmiş çirkab sulardan istifadə olunur. Bununla yanaşı Xocasəngül ətrafında, Bayıl Badamdar yaylasında, Müşfiqabad qəsəbəsi ətrafında salınan 150 hektar ərazilərin suvarılmasında bu üsuldan istifadə olunur. Əslində bu doğru bir addımdır. Çünki yaşıllıqların suvarılmasında içməli sudan istifadə olunması gələcəkdə su təhlükəsi ilə üzləşməyimizi daha da yaxınlaşdırır. Bununla yanaşı həmin ərazilərin suvarılması üsulu da böyük əhəmiyyət kəsb edir.